Sabahınız hayırlı olsun değerli Avtomobil TV izleyicileri. Bugünkü tarihimiz 10 yanvar 2024. ildi. Sizinle ben Elbin Hüseyinov, hal-hazırda Bakı şəhərinə qar, gözlədiyiniz qar yağışı başlanılıb. Artıq yetərincə qurudu, lakin belə deyim, dənəciklərin ölçüləri balacadır və inanmıram ki, bu yəni yerə otursun, şəhər ağır qaya bürüsün. İnandırıcı deyil. Amma havada dəhşətli şaxta soyuq var. Çöldə, bax, bu ağır şəraitdə işləyən şəxslərin, hərbiçilərimizin, açıq hava altında olanların Allah kömək olsun deyirik, Allah işlərinə avan eləsin. Yəni, bura belədirsə görün, dağlarda vəziyyət necədir ki, şəhərdə indi hal-hazırda belə yağır. Düzdür, Bakının bir xüsusiyyəti var ki, hava küləkli olduğu üçün burada qar daha çox bilinir. Yəni, hava küləkli olduğu üçün insan daha çox soyuq olur. Misal üçün, dağlıq yerlərdə isə hər nə qədər güclü yağsa da, yəni, küləy olmadığı üçün çox da biz hiss eləmirik onu. Videonu izləyən dostlarımız siz şəhərlərdə qeyd eləyin, sizin olduğunuz yerdə hal-hazırda vəziyyət necədir? Bu arada kuryerlərimizə də Allah kömək olsun, bu soyuqda bax, sifarişləri icra eləməyə çalışırlar, əziyyət çəkirlər. Sürücülərdən xahişimiz isə odur ki, qış təkəri olmayanlar, təkər işini, yəni yaxşı vəziyyətdə olmayanlar həm öz həyatını təhlükəyə atmamaq üçün, həm digər sürücülərin həyatını təhlükəyə atmamaq üçün mümkün qədər avtomobildən az istifadə eləsinlər. Çünki hal-hazırda bax belə bir havalarda asfalt sözün əsl mənasında sabun kimi olur. Yəni ani bir idarə etməni itirməyiniz nəticəsində böyük ağır qəzalara səbəb ola bilər. Hətta insan tələfatı ilə nəticələnə böyük qəzalara səbəb ola bilər. Yəni avtomobilinizə əmin deyilsinizsə mümkün qədər yola çıxmayın, dəyərli dostlar, dəyərli izləyicilərimiz. Biz isə hal-hazırda şəhərin müxtəlif yerlərində müşahidələrimizi aparacağıq. Görək şəhərin müxtəlif yerlərində ümumi vəziyyət necədir? Siz isə şəhərlərdə qeyd eləyin, olduğunuz yerdəki vəziyyəti, yəni hal-hazırda olduğunuz yerdə qar hansı intensivlikdə yağır və ya ümumiyyətlə yağır mı, onları şəhərlərdə qeyd eləyin dostlar. Biz isə dərnək yolu deyirlər, Ziya Bünyadov prospektindəyik hal-hazırda. Burada yəni yetərincə, küləyin də təsirin yetərincə bir intensivlik müşahidə olunur. Təbii ki, bizdə adicə bir yağış yağdı, qar yağdı, artıq bəzi sürücülər tıxaclara səbəb olmağa başlayırlar. Şəhərin müxtəlif yerlərindən çəkilişlərimiz davam edəcək.